İkinci Qarabağ müharibəsində ağır məğlubiyyətə uğrayan Ermənistanda daxili siyasi vəziyyət günü-gündən gərginləşir. İqtidarla müxalifət arasında hakimiyyət uğrunda ciddi mübarizə gedir. Yaranmış vəziyyətdən hətta siyasi ölülər də istifadə edib müəyyən üstünlük qazanmağa çalışırlar. Onların sırasında Robert Koçaryan xüsusi aktivliyi ilə seçilir. 2008-ci il mart hadisələrinə görə həbs edilən keçmiş prezident Rusiya səfər edib və Sputnik agentliyi vasitəsilə öz mesajlarını İctimaiyyətə çatdırıb. Mən böyük siyasətə geri döndüm deyən Koçaryan öz ölkəsi üçün nə isə edə biləcəkmi? Bu sualı cavablandıran millət vəkili Rufiz Qonağov hazırda Ermənistanda əhalinin 80-85%-nin heç bir siyasi qüvvəyə, o cümlədən Koçaryana inanmadığını deyir. Paşinyan da, Koçaryan da hesablanıblar 15-20% və 15-20% uğrunda onların arasında mübarizə gedir və gələcəkdə də seçki olarsa, məhz Ermənistan əhalisinin 15-20% uğrunda demək onların dartışması olacaq. Əslində isə Ermənistan o qədər acınacaqlı və fəlakətli bir vəziyyətə gəlib çıxıb ki, bugün əhali çox iqtisadi baxımdan təkcə yox, eyni zamanda bütövlükdə idarəetmə baxımından böhranlı bir vəziyyətdir. Düşüb. Ölkənin xarici borcları kifayət qədər dəhşətli fantastik bir rəqəmlərdədir və eyni zamanda ölkədə işsizlik, hərc-mərclik, oğurluq hadisələri, kriminal hadisələr o həddə gəlib çatıb ki, ölkə idarə olunmaz bir vəziyyətdədir. Bəli, bu günləri nə prezident, nə ölkədəki baş nazir Ermənistanda, nə parlament heç biri əhali tərəfindən dəstəklənmir və bütövlükdə etimadını itirib. Ermənistan əhalisi Paşinyanla yanaşı heç bir digər sabiq liderə də inanmır. Onlar müharibədə məğlubiyyətin günahkarı kimi Paşinyanı deyil, məhz Qarabağ klanını, Koçaryanı və Sarkisyanı ittiham edirlər. Xalq düşünür ki, əvvəlki hakimiyyət 25 ildə heç nə etmədi. Paşinyan isə son 2 ildə öz provokasiyaları ilə münaqişəni bu həddə gətirib çıxardı. Ölkə əhalisi də nə Koçaryanı, nə Sarkisyanı, nə ondan əvvəlki Petrasyanı dəstəkləmir. Ona görə ki, erməni əhalisini bu vəziyyətə gətirib çıxardan məhz onların xunta rejimi oldu. Məhz onların cinayətkar hərəkətləri, əməlləri və eyni zamanda onların işğalçılıq və terrorçuluq hərəkətləri oldu. Məhz bu baxımdan da siyasi meyitlərin bugün dirilib-dirilməməsindən asılı olmayaraq onlar heç nəyə nail ola bilməyəcəklər bütövlükdə. Mən inanmıram ki, bu vəziyyətlə Ermənistanda stabillik olsun, sabitlik olsun. Ermənistan vətəndaş müharibəsi qarşı durması artıq həddindədir və Ermənistanda gözlənilir ki, yaxın zamanlarda əgər seçkilərə gedilərsə, halbuki elə bununla bağlı danışıqlar gedir, əslində hər hansı bir addım yoxdur. Seçkilər olacaqsa orada vətəndaş qarşı durması olacaq, vətəndaş müharibəsi təhlükəsi yaranıb. Çünki onsuz da Ermənistanın vəziyyəti ağır idi. Sonuncu müharibə də bir daha Ermənistanın həm insan resursları baxımından, eyni zamanda texniki baxımından, maddi baxımından vəziyyətini daha da ağırlaşdırdı. Ermənistanın bu acınacaqlı vəziyyətdən yeganə çıxış yolu Azərbaycan və Türkiyə ilə normal əlaqələrdən 3+3 formatında iştirakdan keçir. Bunun üçün ilk növbədə Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımalı, özünün işğalçılıq, terrorçuluq əməllərindən əl çəkməlidir. Bu olmayacaqsa, orada xaos hər ötən gün daha da dərinləşəcək və Ermənistanın bir dövlət kimi mövcudluğu sual altına düşəcək.